bir neçə gündür Gəncəli Firdovsi kimi tanınan Firdovsi Mustafayevin qanuni oğru kimi tacılandırılması ilə bağlı sosial şəbəkələrdə məlumat yayılıb. Lentazın istinadən məlumatına görə WhatsApp proqramı ilə yayılan səsli mesajlarda Firdovsi Mustafayevin qanuni oğru adını yerləndiyi və yaxın vaxtlarda bütün həbsxanalara proqon yayılacağı bildirilir. Lakin saytın kriminal dairələrindən aldığımız məlumata əsasən yayılan xəbərlər yalandır və həqiqəti əks etdirmir. Yayılan daha bir məlumat qeyd olunur ki, Gəncəli Firdovsi və bir neçə Azərbaycanlı kriminal avtoritet yaxın vaxtlarda tazlandırılması gözlənilir. Xatırladaq ki, bir müddət əvvəl Gəncəli Firdovsi ilə Şəmkir rayonunda olan yetim Sabir kimi tanınan avtoritet arasında həbsxanada vəziyyətə nəzarət etmək üstündə mübahisə yarandığı haqda məlumatlar yayılmışdı. Qeyd edək ki, Gəncəli Firdovsi ötən il Sankt-Peterburqda həbs edilərək Azərbaycana ekstradisiya olunub. 2015-ci ilin avqustun 3-də Gəncə şəhər Nizami küçəsində 3 şəriki ilə birlikdə kütləvi davada iştirakdə günahlandırılır. Dava nəticəsində Gəncə sakini 1985-ci il təvəllüdlü Niyaməddin Zeynalov bıçaqla qətlə yetirilib. 1986-cı il təvəllüdlü Cəlal Abdullayev isə qarın nahiyəsindən bıçaq yarası alıb. Hadisədən bir müddət sonra isə Firdovsi Mustafayev Rusiyaya qaçmağı bacarmışdı. Gəncə Ağır Cinayətlər Məhkəməsində hakim Faiq Mahmudovun sədirliyi ilə keçirilən prosesdə Firdovsi Mustafayev 17 il müddətində azadlıqdan məhrum edilib. Daha sonra isə Firdovsi Mustafayev Gəncədə yerləşən Penitensiyar Xidmətinin İstintaq Təcridxanasından Bakıda yerləşən vərəmli məhkumların saxlandığı ixtisaslaşdırılmış müalicə müəssisəsinə gətirilib. Hazırda onun adı çəkilən yerdə saxlandığı bildirilir.